2 ay öncə dövlət başçısının qərarı ilə Təbii qazın parakəndə satış tarifi əhali üzrə illik istehlak limiti 1700 kub metrdən 2200 kub metrə qaldırıldı. Əhalinin qış aylarında təbii qazı tələbatının yüksək olması və bu səbəbdən illik limitin kesilməsi ilə bağlı kommunal xərclərin artması nəzərə alan hökumət bu addımı atdı. Hazırda isə yay fəslinin anormal istilərində insanların evdə və iş yerlərində kondisionerləri işə salması elektrik xərclərinin hiss olunacağı dərəcədə artıb. Bir çoxları isə aylıq elektrik xərclərini ödəməkdə çətinlik çəkdiyindən evdə, ofisdə kondisioner yandırmaqdan imtihan edir. Bu, insanların həyat şəraitini yaxşılaşdırılması və rifahinin təmin olunması üçün həm iqtisadçı ekspertlər, həm də deputatlar aylıq elektrik limitinin artırılması təklif ediblər. Həmçinin 3 aylıq yay mövsümü dövründə limitin ləğvini təklif edənlər də var.